Siz ülke Azerbaycan dostluğu kardeşlik. Mən sevdim Türkiye. Ve ümit varım ki, bundan sonra da mütemadi olarak Türkiye'ye seferler edileceğim. Çok güzel oldu. O arada sonra da çağırdı. Yani ki bizim biz yaptan çıkartmayarak gel dünyası, Hristiyan dünyası daha doğrusu değerliyim. Bizlere başka gözle bakırlar. İndinin özünde de Müslümanlara karşı sen muharebesi geliyor. Bunu niye gizlediğim? Niye değil? Bunu biz Çanakkale dövüşünde de görebiliriz. Düzdür. Türkiye, Birinci Dünya Muharebesi'nde Avusturya, Macaristan ve Almanya'nın müttefik muharebe edildi. Ancak Çanakkale dövüşünde, Çanakkale Boğazı'nda, daha doğrusu Bospor Boğazı deyilir, elmi dilde, Türkiye taş kalmıştı. O bir cepheden Böyük Britanya, güçlü Böyük Britanya'nın ordusu yanmıştı, donanması yanmıştı. Fransızların donanması yanmıştı, ordusu yanmıştı. Anzaklar, yani ki Avusturya, Avustralya ve Yeni Zelanda'dan gelmiş. Biz bilirik ki o dönemde Böyük Britanya'nın Avustralya'da, Yeni Zelanda'da, Hindistan Yarımadası, bunlar hamısı Böyük Britanya'nın müstemlekesi. Her yerden boşluk listeleri çekerek Çanakkale'ni almak, yani Bospor Boğazı'ndan geçerek İstanbul'u fethetmek, almak ve yani kadim Bizans İmperiyası'nın geçmiş paytaxtı olan İstanbul'u tezeden Hristiyanlara kaytarmak. Oradan Türkleri kovmak, tezeden orada. Bak bu elə Səlim müharibəsinin davamı kimi mən bakıram buna. Ancak bakın görək, bütün bu güclü qüvvələrə o vaxt artık imperiya sökmək üzrə idi. Zəifləmişdi ki. Ancak buna bakmayarak Türk əskəri necə bir qəhrəmanlıqla Çanakkale döyüşündə necə bir zəfər çalaraq bütün bu güclü qüvvələri bu silahda daha qabaqda getmiş, daha inkişaf eləmiş ölkələrin əskərlərini buraxmadı İstanbul'a. Mən deyərdim ki, Türk əskəri həmişə güclü olur, ancaq Çanakkale döyüşü onun bir daha necə bir vətənə məhəbbətini, Türk xalqını, necə bir vətənə sevgisini və elini ilə bu ona karşı o təzavüz edən düşmənləri öz paytaxtına bırakmamağı, necə canlarını şəhid edirlər, ancaq Çanakkale Boğazından düşmənlər keçə bilmədi. Mən deyərdim, mən də dün axşam bir baraza xırda bir şey yazdım, onu sizə demək istərdim. Türkün əskəri vətənin yolunda gərdi sinəsin, çəkdi nəvəsini, ucaqdı səsin, səngərdə versə də o son nəfəsin, geri çəkilməli Türkün əskəri. İgidlik qanında babalarından, Osmanlı evinin obalarından, nə vətəndən keçər, nə də yanından geri çəkilməli Türkün əskəri. Vuruşdu mərd kimi, vurdu mərd kimi, qaçmadı düşməndən, durdu mərd kimi, əsr kişi kimi, əsr ər kimi, geri çəkilmədi Türkün əskəri. Çox sağ olun, mənim əzizlərim.